Futbol üzrə İngiltərə Premier Liqasının 37-ci turunda Londonun Arsenal klubu səfərdə Manchester United komandasını 1-0 hesabı ilə məğlub edib. Oyunun 19-cu dəqiqəsində Leonardo Trossard fərqlənib. Bununla da xallarını 86-ya çatdıran Arsenal turnir cədvəlində zirvəyə yüksəlib. İkinci pillədə olan Manchester City-nin isə 85 xalı var. Şəhərlilər mayın 14-də Tottenham komandası ilə 34-cü turdan təxirəsanlan maçla qarşılaşacaq.